reallıq isə həm də əlbəttə ki Zəngəzur dəhlizidir. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə daha asan həll edəcəyik. İstəməsə də zorla həll edəcəyik. Bizim mövqeyimiz dəyişməz olaraq qalır. Zəngəzur dəhlizi mütləq açılmalıdır. Zəngəzur koridorunun tam fəaliyyəti üçün həm dəmir yolu, həm avtomobil yolu olmalıdır. Biz Bakıda arabaya oturub rahatlıqla Türkiyə oradan keçə bilərik. Nə qədər tez Ermənistan bunu dərk eləsə, o qədər də onlar üçün yaxşıdır. Bəli, Azərbaycanın sülh sazişini imzalamaq üçün qarşı tərəfə təqdim etdiyi şərtlər sırasında regional kommunikasiyaların açılması olduqca mühüm yer tutur. Paşinyan isə əksinə bütün çıxışlarında 10 noyabr sənədində Zəngəzur dəhlizi ifadəsinin olmadığını iddia edir və beləliklə də kommunikasiyaların bərpasını əngəlləyir. Son günlər başnazir ümumiyyətlə illüziya kimi görünən daha bir təklif irəli sürdü. Заключение соглашения о свободной торговле с Ираном станет сильным импульсом для развития стратегических отношений и важным направлением для развития O, Avrasiya İqtisadi Birliyinin üzvlərinə, o cümlədən Ermənistana İranla azad ticaret əlaqələri haqqında saziş imzalamağın vacibliyini sübut etməyə çalışır. Paşinyan hesab edir ki, İran bazarına daxil olmaq ixracatçılar üçün əlverişli şərait yaratmaqla bərabər şimal-cənub və şərq-qərb marşrutlarının da stimullaşdırılmasına getirib çıxaracaq. Necə deyərlər? Hay məntiqi. Erməni fanatikləri anlamalıdırlar ki, İran bazarına daxil olmaqdansa, Zəngəzur dəhlizi üzrə çəkiləcək dəmir yollarına qoşulmaq onların kommunikasiyalarla bağlı planlarına ən böyük töhfə verəcək. Yəni bu xətt həm daha sərfəli, həm də daha operativ imkanlar yaradacaq. Bu dəmir yolunun bir qolu Azərbaycanın Naxçıvan Muxtar Respublikasının Culfa şəhəri vasitəsilə İrana daxil olacaq. Ermənistan da bura daxil olacaq. Beləliklə, Ermənistan İranla onun arasında olmayan və heç vaxtda olmayacaq dəmir yolu əlaqəsinə malik olacaq. Çünki Ermənistan İran sərhədinin coğrafiyası və tunellərin tikilməsi zərurəti bu dəmir yolunun dəyərini bəlkə də minimum 3-5 milyard dollar edəcək. Bu layihəyə kim sərmayə qoyacaq? Heç kim. Ermənistanın İranla dəmir yolu əlaqəsi qurmağının yeganə yolu bizdən keçir. Ermənistanın Rusiya ilə dəmir yolu əlaqəsi qurmağının yeganə yolu bizdən keçir. Prezident ötən il Ada Universitetində bu sözləri deyərkən Ermənistanın da reallıqlara adekvat davranacağını düşünürdük. Lakin görünür, erməni məkri pragmatik iqtisadi əməkdaşlıqdan hələ çox üstündür. Ona görədir ki, İrəvan nəinki Zəngəzur dəhlizinin əleyhinə çıxır, üstəlik Azərbaycanın əsas körpü rolunu oynadığı strateji layihələrə giriş əldə etməyə çalışır. Dəyişməyən bir həqiqət var, əziz tamaşaçılar. Əgər məğlub ölkə 10 noyabr bəyanatının 9-cu bəndində qeyd olunduğu kimi Azərbaycanın əsas hissəsini Naxçıvanla birləşdirəcək dəmir yolu və avtomobil yolu xətlərinin çəkilməsinə razılıq verməsə, həm Türkiyə, həm də Azərbaycanla münasibətlərin normallaşdırılması, dolayısıyla Cənubi Qafqazda sülhün təmini istiqamətində atılan addımlar heçə enəcək.